Azərbaycan Silahlı Qüvvələrinin keçmiş baş qərargah rəisi General Polkovnik Nəcməddin Sadıqovla bağlı növbəti iddia yayılıb. Kanal 13 Azad Info Aza istinadən xəbər verir ki, Nəcməddin Sadıqov Müdafiə Nazirliyinin rəhbərliyindən xaric edilməsinə baxmayaraq, hələ də müəyyən şəxslər vasitəsilə orduya təsir edir. Məlumatda qeyd edilir ki, onun vaxtilə vəzifə verib önə çəkdiyi şəxslər hələ də ona sadiqdir və verdiyi tapşırıqları yerinə yetirirlər. Sadıqov tez-tez həmin şəxslərlə görüşlər keçirir, onlara müəyyən tapşırıqlar verir. Heç kəsə sir deyil ki, orduda ona yaxın olan şəxslər qısa zamanda yüksək vəzifələrə yüksəlir, qarşı olanlar ən yaxşı halda nazirlikdən kənarlaşdırılırdı. Nəcməddin Sadıqov Müdafiə Nazirliyindəki vəzifəsindən kənarlaşdırıldıqdan sonra həbsi gözlənilsə də bu baş vermədi. Görünür, daxildəki və xaricdəki qüvvələr müxtəlif yollara əl ataraq Sadıqovun həbsinə mani oldu. Bəzi ekspertlər Sadıqovun azadlıqda olmasını ölkəmiz üçün təhdid olduğunu hesab edir. Qeyd edək ki, Nəcməddin Sadıqov 1993-cü ildən bu ilin yanvar ayına qədər Azərbaycan Respublikası Silahlı Qüvvələrinin Baş Qərargahının rəisi vəzifəsində çalışıb. Vəzifədə olduğu müddət ərzində haqqında müxtəlif ittihamlar səsləndirilib. Son olaraq isə Tərtər işinin əsas sifarişçisi olduğu bildirilir.